بحر بجيبك. Salam əziz və hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Jünas TV-dəsiniz, açıq yorum verilişinin canlı yayımıdır. Bir daha başqa bir mövzu ilə qarşınızdayıq. Zaman-zaman Güney Azərbaycanla bağlı fərqli mövzuları, o cümlədən iqtisadiyyat, məişət qayğıları, ekoloji, quraqlıq və müxtəlif sahələrdə dəyirmi masa qurub və verilişimizin qonaqları ilə birlikdə müzakirə etmişik. Bu gün də Güney Azərbaycanın başlıca problemi, iqtisadi çöküşdən söhbət eləmək istəyirik. Verilişimizin qonaqları olacaqdır, onlarla birlikdə bu mövzunu ətraflı olaraq müzakirə edəcəyik. Milli fəal Məhbub bəy Tişə və araşdırmacı yazar Məhəmməd bəy Rəhman İlfər. Məhəmməd bəy, axşamınız xeyir olsun deyirik sizə. Güney Azərbaycanla bağlı bəlli məsələdir, iqtisadi problemlər. Ən başlıca problemlərdən biridir və orada yaşayan soydaşlarımız bu çətinliklə əlbəyaxadırlar. Neçə ildir artıq Güney Azərbaycanın əl sənayesindən tutmuş milli yeraltı sərvətləri belə talan edilir və soydaşlarımız fərqli sahələrdə çətinlikdədirlər. Necə baxırsınız, indiki iqtisadi durum Güney Azərbaycanda necədir və əsas problemlər nələrdir? Buyurun, söz sizdədir. Umut bəy, sizi, Məhbub bəyi, hörmətli izləyicilərimizi, yayın otağında çalışan dostlarımızı hamısını salamlayıram. Durum ortada. Millətimiz bizdən daha yaxşı bilir durumu. Çünki biz oxuyuruq, eşidirik, dinləyirik. Onlar amma bu durumu canlarıyla, qanlarıyla yaşayırlar və bilirlər nədir vəziyyət. Öbür əldən biz nəzərdə alaq ki, hər zaman bu televiziyonda da səsləndiririk. Biz əslində istimara məruz qalmış, istimar altında qalmış, başqa dillə desək, sömürcəyə məruz qalmış, müstəmirə olmuş bir bölgəyik, bir bölgənin millətiyik və istimar nə işlər görər? Zaman-zaman bəlkə bu sözü televiziyonda da danışmışıq. Və maraqlıdır ki, bu sözləri siz İran İslam Cumhuriyyətinin o inqilabi literaturunda da bula bilirsiniz. Yəni, eynən o Cumhuri İslaminin liderlərinin də cümlələrinə baxsaz, bəzən o inqilabi şəraitdəki xitabədə bulunublar, danışıblar ya yazıblar. Onlar da elə bu cümlələri yazıblar ki, istimar nə işləri görə. Çox gülməlidir. Yəni, gülməlidir deyəndə, bilirsiniz, Umut bəy, bəzi gülməkləri var, bilirsiniz, o acı gülüşdülər. Tragik komediyadır. Hə, eynən. Adam yanı baxır, görür, bunlar özləri də bilirlər və etiraf edirlər və sonra həman siyasətləri icra edirlər. Məsələn, mən heç unutmaram Xamneynin bir yerdə istimar haqqında danışığı vardı, kitabən kitablarda da yazılıbdır. Və maraqlıdır ki, həman orada dilə gətirdiyi işləri bugün nəmsi Güney Azərbaycana qarşı icra eləyirlər. İcra eləyirlər. Məsələ, orada nələr deyir? Deyir, istimar insanın hər zaddan qabaq dilin əlindən alar. Bizim dilimizi əlimizdən alıblar. İstimar yeraltı və yerüstü sərvətləri talan eləyər, qarət eləyər, aparar. Bizimkini əlimizdən alıblar və aparıblar. İstimar insanlara öz haqlarının uğrunda demək olar, təsmim tutmağa, öz haqlarının uğrunda qərar vermək iradəsin ya haqqını bunların əlindən alar. Bizimkini əlimizdən alıblar. Yəni, baxın, bir dənə deyil, iki dənə deyil. Mən istəmirəm çox bücür teorik bəhslərə keçək. Elə sizin sualınız gündəmlə əlaqəli idi. Bünnəmsi gündəmdə, bünnəmsi insanların, bayaq dedim, ətləri ilə, qanları ilə, sümükləri ilə demək olar, ilikləri ilə demək olar, təcrübə elədikləri, dərk elədikləri, anladıqları acı durumdan istirik danışaq. Yəni, bir zaman ki, Təbriz dünyanın hətta deyə bilərik ki, dünyanın deyə bilərik ki, iqtisad mərkəzlərinin biri idi. Deməyəm, dünyanın iqtisad mərkəzi idi.
Şimdi biz bəzən hər zadı şişirtməyə adətimiz varımızdır. Hər zadı həddindən böyük exaggeration ingilisəsi olur. Mübaliğa. Qabardırıq, abardırıq, böyük şişirdirik. Amma gerçək budur ki, Təbriz dünyanın ekonomik mərkəzlərinin biriydi və mərkəzlərinin biriydi, önəmli mərkəzlərinin biriydi. Təbrizin demək olar o rifahını, insanların orada necə rifahda yaşadıqlarını, bazarın nə qədər demək olar hərəkətliliyini biz Avropalı səyyahların əsərlərində oxuyuruq. Və bu durum hardasa Rizaxan dönəminə qədər də devam edibdi. Yəni aşağı yuxarı bəzi zamanlar biraz demək olar sıxıntılı bir vəziyyətlər olubdu. Amma bu konumunu və bu durumunu müəyyən qədər qoruya bilibdir. Amma indi bugün Təbrizin başına nələr gəldi? Yəni bir mərhələ Rıza Şah gətirdi. O mərkəziyyətdən çıxartdı. Bir zaman bu televizyonda mən xatırlayıram bir danışıqlarımız oldu. Azərbaycan Demokrat Birgəsi haqqında danışırdıq. O zaman mən xatırlayıram burada dilə gətirdim ki, Umut bəy biz Rıza Şah iş üstüne geldiğinde, yani Ahmet Şah döneminde İran'da 5 büyük fabrika var idi. 5 büyük fabrika var idi. İş yeri demek olar. Güneyde çerkana deyirlər. Allah Türkiye'de biraz ayrı cür məna verir. Ona göre ben fabrika kelimesini kullanırım. Burada istifade edirəm. Bu 5 büyük fabrikanın, Umut Bey, üçü Azerbaycan'daydı. Ve ikisi de Tehran'daydı. Ama gəlib biz 1330'lara geldiğimizde, 1330'lara geldiğimizde İsfahan Azerbaycan'ı geçip qabağa ve Tehran'la İsfahan bu şey yarışır o büyük fabrikalar açısından, iş merkezleri açısından. Bakın bu aşama aşama geldi. Ta 1357'de demək olar sözde İslami inqilabdan sonra da Sayın Maşallah Bey Rəzminin elə Çin'e bizim programlarda açıklaması olub. Burada da mən daha çox ona istinad edirəm. Ama bir tarixi bir gerçəkdir əlbəttə. Bu dönemde Təbriz bazarı, yani o da o var yoxu, çox qabaqcadan o qalanların o tətinməsini də əldən verdi. Niyə? Çünki şəriət mədarıdan tərəfdarlıq eləmişdi. Və Xümeyni və Cumhuri İslami demək olar şəriət mədarının intiqamını bu dəfə Təbriz bazarından aldı. Bəli, bugün nəmsi dindirsən, şişirdərlər, Təbriz belə, Təbriz elə, məsələ İranda bəzən Türklər Tehran alıblar. Bunlar bizim başımıza böhük qoymaq üçündür. Gerçək budur ki, bugün nəmsi Tehran bazarı aşmayınca Təbriz bazarı cürəti yoxdur, bazarı aşsın. Tehran bazarından yarım saat sonra bugün Təbriz bazarı açılır. Cürəti yoxdur, özünə müstəqil bir hərəkət edir. Bir zaman Təbrizin bazarı idi ki, Tehranın bazarına xətt verirdi. Bugün nəmsi yarım saatte Tehran'dan sonra açırlar ki görürler bugün bazarda vəziyyət nəcürdür, ta bunlar neçəyə alacaklar, neçəyə satacaklar onu bilirlər. Bu vəziyyətdə bazar dediğimizde bakın Umut Bey, yani her hansı açıdan desek bazarda da pazarlık kalmayıp, yani tabii biz bugün nəmsi daha çok yoksullardan danışacağız ama o gözde ve sözde varlı gördüğümüz bazarcıların da ya bazarda olan tacirlerin de durumu ağırdır. Baxın söz gətirir, mən heç alışıram sözləri qısa kəsəm. Seyid Cəfər Pişəvəri Azərbaycan Demokrat Firqəsinin demək olar binasını qoyduğunda bəzi o solçular var idilər, yapışmışlar ki, biz təbəqatı mübarizələrlə qabağa getməliyik. Bu mövzularda bilirəm, Məhbub bəyin geniş bilgisi və mütaliəsi vardır. Hə, biz bu təbəqatı mübarizələrlə qabağa gedəcəyik. O cümlədən Hezb-i-Tude və ona yaxın olan adamlar. Və Pişəvəri o zaman durur istidlal eləyir ki, bizə Azərbaycanda sadəcə işçilər deyil ki, Azərbaycanda iş verənlərin də durumu ağırdır. Azərbaycanda sadəcə kəndlilərin deyil ki, ərbabların da durumu ağırdır. Çünkü biz bir müstəmirə olunmuş bir bölgədə yaşayırıq, istismar altında yaşayırıq. İstismar altında həmin qədər ki, işçi ağır vəziyyətdədir, iş sahibi və iş verən də ağır vəziyyətdədir. Baxın, mən burada o ranterlərdən söz açmıram, ha? O rand sahibləri ki, Cumhuri İslaminin o sipahın sərhəngləri, sərdarları ki, dörd dərsədinə ya bəzən bəhrəsiz milyardı vamlar götürüblər, heç biri də qeytərmirlər.
Onun da bəhsi uzundur. Zaman zaman bilirsiniz, hətta Cumhurbaşqanlığı seçimlərində də söz iş o yerə çatdı ki, Himməti rəisi Kolli Bankı Mərkəzi vaxt ona soruşdular, kağızı apardı, qoydu rəisin qabağına, elə həmən bu rəisin qabağına. Ki, onda rəis Qüvvəyi Qəzaiyyə idi, indi rəisin durdu. Dedi, buyur, mən 13 dənəsinin adını burada kağızda bax, bu paketin içində. Buyur, oxucuna hər neyinsən eləcidir. Amma heç birinin cürəti olmadı adlarını belə gətirələr, yaxşı. Məsələ buradadır. Mən o istisnaları qoyuram qırağa, o ranterlər ki, Cumhuri İslami'nin rantından istifadə ediblər, Təbrizdə böyük mərkəz sahibləri olublar, ticarət sahibləri. Mən onu demirəm, mən umum xalqdan burada danışıram. Bir sünnəti bazarda çalışan insandan ki, hakimiyyətə bağlı deyil, öz anının, öz əməyinin də, o da zəhmət çəkir. Sərmayəsini yatırdıb, zəhmət çəkir, istəyir o sərmayəsinin, o zəhmətinin qarşılığını alır. Baxın, bir milli iqtisadda, mən sol baxışı ilə bəzi zamanlar düzdür, mən o sosializm və ictimai ədalətdən yanayam, amma milli iqtisada tam o sol baxışı ilə mən baxa bilmirəm. Bəlkə bu mövzuda biraz Məhbub bəylə, ya sizlə, ya izləyicilərlə, məsələn, ixtilaf fikrim olur, amma bu da mənim fikrimdir. Mən milli ekonomiya inanan birisiyəm. Yaxşı və milli iqtisadda mən bu illaki para sahibi, pul sahibi məsələn pis bir adamdır, illaki işçi, yaxçı bir adamdır belə bir şeyi çox düşünə bilmirəm. Bəli, bəlli bir qanunlar, bəlli bir düzənləmələr, bəlli bir cənəlcələr lazımdır ki, bu rabitələri tənzim eləyə, o işi Seyid Cəfər Pişvəri getdi, o yol ki, o getdi. Bəlli düzənləmələr lazımdır, bəlli qanunlar lazımdır, nə işçi demək olar. Zatən işçidə o qudrət yoxdur ki, iş sahibinin ya işverənin haqqını zay eləyə, amma iş sahibi dəcə icazəsi olmaya ki, işçinin haqqını zay eləyə. Bunu mən də qəbul edirəm, yaxşı, o düzənləmələri mən də qəbul edirəm. Amma söz uzandı, mən sözümü yığcamlayım, baxın, biz belə bir vəziyyətdəyik ki, o deyərlər, qaçanda Allahı çağırır, qavalayan da Allahı çağırır. Yəni, belə bir vəziyyətdə ki, tolid yoxdur məmləkətdə. İşmək, o ranta bağlı olanları qoysaq qırağa ki, onların qazancıları toliddən dər, zatən ayrı yerdəndir. Məmləkətdə gərək iş ola, tolid ola, ta işçi ola, işçi də oradan əmək verə və qazanc əldə eləyə. Yaxşı, bunların hamısını yan-yana qoyaq, bazarın vəziyyəti öcür, vergilər günü-gündən ağırlaşır. Ələn bilirsiniz, qızıl bazarı neçə günlərdir, e-hesabda filanda, yaxşı. Vergilər ağırlaşır. Ha, biri qıraqdan deyir ki, hə, onlar pulludurlar, vergidən qaçırlar. Qardaşım, tacir bir quruş öz cibindən xərcləməz. Tacir bir quruş verdiyi vergini sənlə, mənlə, müştəridən çıxardacaqdır. Yəni, biz belə düşünməyək ki, o vergi onunla kəsilir. O vergi elə mənə kəsilir. Əgər bir gün çaya bir yeni vergi, yeni maliyyat bağlanır, o maliyyat çay tacirinə bağlanmır ki, çay taciri onu çəkəcək çayın qiymətinin üstündə, səndən məndən alacaqdır. Yaxşı, onun üçün çox ağır və acınacaqlı bir durumda millətimiz yaşayır, bilirik, vergilər bir əldən, tolid yoxdur, işsizlik bir tərəfdən, işləyənlər də ki, iş qanunu deyə bir zad ortada yoxdur, bir tər istismar olunur, bu tərəfdə baxaq. Çünki mən bayaq dedim, milli ekonomi dediyim bu mənada deyil ki, hər kimin sərmayəsi vardı, hər nə cür xoşuna gəldi, demək olar, əməl eləsin, yox. Ona da bir bəlli bir çərçivələr var, bəlli bir demək olar dəsturlar, qanunlar, cənəlcələr olmalıdır ki, bizdə heç biri yoxdur. Son nöqtəni də deyim, bir gün iki nəfəri xifç eləyəm elə Məhbub bəydə, mən də ürəyimiz istədiyimiz qədər danışa biləcək. Amma son nöqtəni də baxın, bizim işçilərimizin etiraz haqları belə yoxdur. Bir işçi eləyə bilə, məsələ, karfərmaya, işverənə qarşı etiraz eləyə, əvvəl karfərmadan qabaq, özünün qarşısında əmniyyət orqanlarını görəcəkdir. Yəni, bizim bir nəmsə əmniyyət orqanlarımız elə bir karfərmanın amilidirlər, elə bir karfərmanın zabitidirlər. Yəni, əvəzin ki, iki tərəfin arasında ədaləti sağlamağa çalışalar, karfərmanın amilidirlər. Niyə? Çünki hər cür etiraz bir nəmsə rejimə qarşı etiraz kimi anlaşılır.
Onun üçün sən bir dənə bələdiyyə, bir dənə şəhərdariyə qarşı etiraz eləyə bilmirsən. Sən bir dənə karxana ya fabrika sahibine qarşı işçilər etiraz eləyə bilmir. Örnəkləri də ilə maşallah o qədər çoxdur ki, o Tikantəpədə o Zərəşuran qızıl mədənindən tutdu ta elə bu Bərzğanda elə bildiriniş il biz doyana bu tip Təbrizdə zatların görmüşük. Etiraz üçün kargərə belə şallaq vırıblar. Etiraz üçün sırf buna xatir ki, iş verənə etiraz edin. Yaxşı, bu bizim indi acınacaqlı və durumumuzdur. Və bu durum bir istemara məruz qalan, müstəmərə demək olar insanın durumudur. Dünyanın hər yerində belə olub və bugün bizim də durumumuz budur. Buyur. Sağ olun, dəyərli Məhəmməd bəy. Əslində çox maraqlı yerə söhbətləriniz gəldi, çıxdı. Təbrizin bazarı, mən bilirsiniz ki, Təbrizin bazarını illərlə fəaliyyət eləmişəm. İndi dediyiniz Tehrana zamanında İranın və dünyanın bir çox yerlərində xətt verən Təbriz, İndi çox pis vəziyyətdə, iqtisadi vəziyyətdə, çox düşük vəziyyətdə yaşayır. Amma mən belə düşünürəm ki, bizim tariximizdə Hacı Zeynil Abidin Tağıyev kimi biznesmenlər olubdur. Biz düşünürəm ki, orada biznesmenlərə də yetişdirə bilməmişik. Yəni, milli hərəkat olaraq biznesmenlərin çox böyük rolu vardır. Ən azı Azərbaycan səviyyəsində Təbrizin bazarı eləyə bilər ki, biznesmenlərlə tacirlər ilə, orada işləyən iş adamları ilə hansısa bir xəttə power olsun, güc olsun, dəstək olsun. Amma mən orada yaşadığım dövrdə bu çox təəssüf olsun ki, görmüşəm ki, oranın tacirləri bütün cəmiyyətin, camiyənin qişirlərindən daha çox asimilyasiya uğrayıbdır. Hamısı deyir ki, mənə kim xeyir verirsə, mənə millət fərq eləmir, bir çoxu belə deyir, bir çoxu deyək. Hansı xeyir versə mənə millət fərq eləmir və belə-belə sözlər var ortada. Çox təəssüf olsun. Məhbub bəy, sizin də fikrinizi eşidək bu məsələ ilə bağlı. Buyurun, söz sizdədir. Çox sağ olun. Xoş gördük sizi, Ümit bəy. Xoş gördük Məhəmməd bəy. Xoş gördük hörmətli tamaşaçılarımızı. Siz son cümləniz maraqlıdır ki, bəzən bizim bu milli burjuvaziya adlandırsaq, o kirası gədəbiyyatda, bugünləri də burjuvazının da tərifi dəyək bir-birinə heç. Avropa ölkələrinin özündə də sərmayə nədir, burjuvazi nədir, dəyər bir-birinə. Amma təbiətən İran o qədər geri qalıbdır ki, deyirlər sərmayə o yerə qaçar ki, orada mənfəət olsun, yəni mənafi orada təmin olunsun. Amma bizim o milli burjuvazımızın ki, binörələrin əgər milli dövlət əgər olsa milli burjuvazi tərif olardı, o dövləti bizim əlimizdən aldılar və vaxtı bir millətin dövləti yoxdur, onun milli burjuvazisi ya sərmayələri ya biznesməni o sərmayənin axarına, o sudun axarına baxar. Harada mən sərmayə yatırdacağım, harada nə iş görəcəyim. Təbiətən bu biz eləyə bilmərik ki, bütün Azərbaycanda, Umut bəy, bunu təmin verər ki, bütün Azərbaycanlıların sərmayədarları ya bütün Azərbaycanın deyilər şirkət yiyələri, kərxana yiyələri bu səbəbdəndir ki, Azərbaycandan köçəklər. Böyüklərin amillərdən biri budur ki, sərmayəni yuxarıdan nizamənd, çox belə sistematik yönəldənlər vardı, yəni yönəticilər vardı İran iqtisadiyyatında. Vaxtı istismardan söhbət gedir və daxili istismardan söhbət gedir. Bu daxili istismar daha artıq bizim ürünləri verilişimizə deyirlər ki, eləyə bilirik, bunun üçün də söhbət eləyək. O yüzden ki, Azərbaycanlıların sərmayədarları bu ürünləri vaxt söhbət eləyək, hara yönəlirlər, səbəblər nədir? Biri, zaten sərmayə sud peşində olar, amma o yöneticilər ki, vaxt söhbət eləyək, İran rejiminin quruluşluğunda Pəhləvi dövründən sonra, məxsusən 57-dən bir yana, inqilab 57-dən bir yana, bunlar bunu başa düşdülər ki, Azərbaycanı yoxsullaşdırmaq bizim nəfimizədir. Azərbaycan əgər kökəlsə, Azərbaycan əgər fərb olsa, Azərbaycan əgər o iş mirusu ki, vardır, o logistiki, o jeopolitik müqiyyəti, onun o Avropa dərvazələrindən söhbət eləyəndə, Türkiyə Cumhuriyyətindən söhbət eləyə bildik, Şümali Azərbaycanımızdan söhbət eləyə bildik, Moskovadan söhbət eləyə bildik ki, bu yol açıq haralara, Avropanın özünə və illər boyu ki, Məhəmməd bəy söhbətlərində işarə edənlər,
Təbrizin bazarının və iqtisadiyyatının ən böyük güclü səbəblərindən biri onun mövqeyyəti coğrafiyası idi. Və bunlar bunu başarandan və bunlar bunu dərk edirlər, bilirlər. Məxsusən Rəfsəncanı dövründən Qarquzaran sazəndəci dövləti ki gəldi, Hezbiş gəldi iş üstünə, başlığı başında duran Rəfsəncan idi. Bu kəlam bir siyasət apardı. O da Azərbaycanda fəqri və yoxsulluğu yaymaq idi. Azərbaycanda sərmayəguzarlıqlar keçmişdə var idi. Onlar donduruldu. Pəhləvi dövründə sitəm var idi. Amma İran rejimi başqa yanaşmanı ortaya qoydu. O da verdi ki, Azərbaycandan gərək sənət zudayı olsun. Yəni sənaye orada keçmişdə əgər İki cüz bir tək orada fabrika var idi ki, onlar eləyə bilirdilər. Məsələn, bir Kəlan şəhərin ya Təbriz kimi şəhərin abrın saxlasınlar. Onlar da şimadik idi. Çox belə Kəlan mən fabrikadan söhbət eləmiyəm. Məxsusən, traktor sazısı olsun, başqaları olsun, motor istehsal idi ya maşin sazı Təbriz olsun, karxanı zimins, alman idi, traktor sazı, romani. O zaman da Şah məmulən həm Buruç-i Şərqlə idi, həm də bəzən Buruç-i Qərqlə idi, həm də bəzən axır-axır illərində çalışırdı ki, Buruç-i Şərqdən deyə bilsin ki, bir tədad yardımlar alsın. Ona görə idi ki, o traktor sazı ya traktor fabrikası da mahəsəl o siyasət edir ki, eləyə bilir, orada əvvəl birinci montaj karxanası qursun ki, orada montaj olunsun. Amma biz eynək, bu gözlüklə, bu eynəklə keçmişə baxaq ki, o da var idi. Amma İran rejimi əvvəlini ki, gördü, sənəti zidayı elədi Azərbaycandan. Yəni, sənaye orada əgər də var idi, onlar əksəriyyəti deyə bilirik ki, aradan götürüldülər. O, kiçik qarqahlar var idi, kiçik sənayelər var idi, onları aradan götürdülər. Ya təbiətən van vermədilər və vəxtə mən söhbətlərimdə deyəm ki, yönəldənlər vardı, yönəticilər vardı bu Kəlan İranın iqtisadiyyatında ki, təbiətən biz bir az faizdən söhbət edir ki, əsən sənaye nə qədər İran iqtisadiyyatında dəxli vardır. İran əsən iqtisadiyyatında nə qədər bu qarjəri sənətinin, bilməyən, bazarın mühürləri məxsusən, nə qədər əsən səhmi vardır İranın Kəlan iqtisadiyyatında ki, biz məsələn, nöyt vardır, palaşqahlar vardır, sənaye nizamı vardır, sənaye petroşimi vardır. Burada biz görə bilirik ki, o az sızan və yerli bir sənayeləşməkdən söhbət eləsək, o aradan gedir və ticarət və alver ki, mərkəzi bazar idi. Sünnəti bazar Tehranda bir rəməqi qalmayıb Tehranın özündədir. Amma ona caygozun yaranıb, onun yerinə başqa şirkətlər, holdinglər, pasajiyələri, mərakizi xərir, mərakizi alışveriş pasajları, alışveriş müctəmirləri ki, bu transfer ki, var idi sünnəti bazardan ki, eləyə bilsin, modern dünyada da siz görürsünüz, Skandinavda var, Avropada var, Türkiyədə var. İran rejimində bunu çalışdı ki, başara, bunun əbadi siyasından qıraqda, iqtisadi bir tədad da bunun əbadi var idi ki, bazardan qıraqda, bazar yəni sünnəti bir iqtisad mərkəzinə, mərkəzə tərif olunuydu. İran rejimi nə iş yox? Tehranda buna bədillər yaratdı. Tehranda buna siz diqqət edin, ələn o yeni pasajlar ya mallar ki, orada tərif olunur, kərəzin ətrafından tutaq, Tehranın özündə tutaq, hətta Məşədin özündə tutaq. Adlar da çox böyükdür. Əlmas-ı Şəhr, məsələn, deyilər ya, məsələn, yeni bir Məşəddə də böyük bir qovu eləmişdi ya başqa Kəlan şəhərlərdəki mərkəzdə vardı, hətta İsfahanın, Şirazın üzündə. Ona bədil yaratmaqda çalışdı ki, İran rejimi bunu başardı və mərkəzdə o işi gördü. Amma Azərbaycanda bazardan söhbət edəndə bazarı nəhib elədi, bazarı deyilər ki, bazar arıqladı Azərbaycana Təbrizdə. Mən Marağadan bir video görürdüm ki, sən orada bazar yatıb, alver yatıb, təbiətən bir tərəfdən millətin pulu yoxdur, amma bazarın özünü nəqşi ki, eləyə bilərdi, modern bir müctəmiha ticari ilə yeri dəyişsin və elə bir müctəmihlər Azərbaycanda yaransın. Biz görürük ki, İran rejimi bunlara meydan vermir. Var, 2-3 cüt bir tək yaradıblar, amma indi bəs buradadır ki, onlar kimin əlindədirlər? Bunlar necə yanaşırlar məsələ ilə?
Bunlar necə Azərbaycanda başlayıblar bu seri? O ərzişi əbsürdür. O ərzişi izafi, ki, ərzişi izafi kilazikləri sizə tərif olar. O millətin varın, yoxun, maliyyat olaraq çəsinlər, sümürüb, somurub aparsınlar. Onlar hansı nahadlardırlar? Onlar hansı holdinglərdirlər? Və holdinglərin başında duran hansı şəxslərdirlər? Və bu şəxslər hara bağlıdırlar? Təəssüf və Umut bəy, Azərbaycanın bu məsələdə bazarı olsun, kərxanası olsun gözümüzün qabağındadır. Amma indi hələ bazardan, kərxanadan söhbət eləyəndə bir tərəfdən də o deyək, Azərbaycanlıların əgər dövlətləri olsaydı, necə İranda kimi çeşməndazı, dəhsarlar, sədsarlar, çeyilsarlar ya 60 illik bir baxış ortaya qoyur ki, İran necə gəlişəcək. Təbiətən, İran gəlişməsin tərif eləyik. Azdan çoxdan da biz deyə bilmərik ki, İranda hesab yoxdur. İranda bir şeylər vardır və olan şeylər İsfahanda tərif olunubdur. Olan şeylər Tehran mərkəzdə tərif olunubdur. Fars meyvəri tərif olunubdur və Farslar yaşadığı coğrafiyada bunlar həyata keçirilirlər. Hətta siz o yaşıl enerjidən də söhbət eləsiniz. Əgər də gec olsa, bir vaxt olsa, əgər projələr var, orada tərif olunur. Təəssüflə, Azərbaycanda sərmayənin yatırmağından da günləri bəhs etmir. Orada bazarın başına nə gəlib, ondan da bəhs etmir. Günləri əsən bəhs budur ki, Azərbaycanlıların mənabəyə qarət olunur. Yəni, İran rejiminin özünün kolliyyətində bir tərif vardır. Keçmişdə dedilər ki, iqtisad dövlətidir, liberaldır, bazar azadı, cəhanı dedilər. Beynəlxalq azad bazarından bir ilgiliği yoxdur, məhduddur. Çinlə Rusiyanın arasında məhdud olubdur. Bunun iqtisadiyyatına sonra bir şeylər də əlavə oldu. İqtisadi rantı dedilər, iqtisadi nəqli tək məhsulu dedilər. Dünya təriflər vardır. Hətta nasionalistlər, iranistlər qərtə dedilər, burjuvazi İslamı ki, buna bitər bütün bir sərmayədarı məntiqəndə bunu yerləşdirsinlər. Amma o ki, rəçsi qalib ki, İran iqtisadiyyatında ki, biz eləyə bilirik ki, ne Azərbaycanlılar gələcəyimizdə bir tuşu olsun, bir teori iqtisadi kimi ki, bizim başımıza nə gəlir? O əsl idi ki, o tərif idi ki, İran rejiminin iqtisadiyyatından bütünləri, əksəriyyət, qeyri-fars millətlər də bu məsələnin üstündə fokuslar yuxarıdır. O da budur ki, bu hakimiyyət iqtisadi qarətin üstündə qurulub, yəni çəpavolun üstündə qurulub. İndi bu qarət kimdən qarət eləyir? 85 milyondan qarət eləyir, doğru. Qarət yanına xanfuruşluq, hələn təhrimlər var idi, filan var idi. Holdingləri zirzəmini, yeraltı nöqt satırlar, Amerikaya, bilməyəm, İttihadi Avropaya bir tərbüzür əllərinin yetişir. Nəft bazarında huzuru vardır. Çinə görürsünüz, dənizlər satılır, mədənlər satılır. Amma mədənlər hardan çox satılır? Hardan çox bunlar şoxumlayırlar yerləri? Hardan bunlar çox dağıdırlar? Hardan çox aparırlar? Bəluxistandan siz diqqət edin, Bəluxlar yaşadığı yerdən, Ərəblərin nöqtündən ta Azərbaycanın qızıl, mis mədəni, ta göllərindən tutaq, ta yer altı, yer üstü mənabeyi, hətta şavəzi, əkinəcək yerlərinin məhsulları ki, Azərbaycanın yerli əhalisinin tarixən o sulu yerlərinin suyu sərf olub, əkinəcək məhsulatına, o əkinəcək məhsulatı Azərbaycanın özündə yox, gedirlər, mərkəzdə satılırlar və o əkinci kibirləri Azərbaycanda vardı, 52 qram tutmayı, necə ki, Ərdəbil ustanında görürük ki, yeralma tolidində sərsamavər, çox belə deyirlər, amarara sığışmayan sular məsrəf olayıb. Və bu su məsrəf olandan sonra bu yeralmalar qalıq ambarlarda qoxayıb. Bir tərəfdən marağanın almasında siz diqqət edin. Bəsim budur ki, kişavərlisi sənayədə də, sənət kişavərlisi əkinçilikdə də biz görürük ki, Azərbaycanın başına nə oyundan gəlir və bu rantiyer hakimiyyətdən söhbət edəndə rantiyer hakimiyyət rantiyer fərdlər, şəxslər məxsusən ideoloq şəxslər ki, öz dəstqahlarında yetişiblər ki bunları çalışır ki, təzrik eləsin bütün Azərbaycanda olan o mənsəblər, şəhərdari olsun, ustandar olsun, qomroç olsun ki yeni bir dalga yaranıb şərqi Azərbaycanda mən təqribən bunu bir ümumiyyətlə 3-4 aydım sosial medyada mudan mənim gözümə dəyirdi ki, yeni bir ustandar seçilibdir, 1361 doğumludur, Malik Rəhməti adında 61 doğumludur və ikinci ustandardır. Yox, inqilabdan sonra doğulan, inqilabdan sonra doğulan
ikinci ya birinci ustandandır ki, Şəhli Azərbaycanda seçilib, məncə birinci ustandandır. Və şov yola düşübdür. Siz təsəvvür edin, o Kəlan şəhəri Təbriz, o iqtisaddanlar ki, vardır bütün həftə bu təbarən də olmuş olsa Azərbaycanlılarla, Fars medialarında danışırlar, onların atababaları böyük tacirlər edilər. Bünləri əsəriyyəti, bilməyəm, Danışqa, Dallasda, bilməyəm, Vaşingtonda, bilməyəm, Şikagoda iqtisad oxuyublar. Siz təsəvvür edin, o iqtisad düşüncəsi ki, Azərbaycanda həm sağı, həm solu, həm sosial-demokrati, həm liberalı formalaşmışdır və bərnamələri var idi Azərbaycana ki, eləyə biləydik. Mircəfər Dişəvərinin yaratdığı o bir illik dövlətdə təbəllür tapsın, özünü göstərsin və o güc ki, bazarda var idi və o imkan ki, turizmində var idi və o pəhnin coğrafiyayı və o verimlilik ki, bunun torpaqlarında var idi. Siz diqqət edin, bir dənə 1361-ci doğumlu şəxsi rəisi dövlətə gətirib, orada elə ustanlar. Şo yola düşür. Şo nə cür? Mən buna fikirləcəkdim ki, Umut bəy, İran rejimi hər dönə Şərqi Azərbaycanda fəqət bu dalğanı yaradır. Məsələn, Məşəddə, Tehranda, başqa yerlərdə biz görə bilmiyoruz ki, məsələn, filankəs gəldi, hey, şov yola salsınlar. Elə bəllənir ki, məsələn, Qalibah vəxt yora şəhərdər seçilir, sipahi də gəlib yeməyə ya o başqası, ya başqası, ya Əhməd-i Nicadi olsun, bunlardan tərif vardır. Amma birdən-birə göbələr kimi, məsələn, bir tədad insanlar ki, bunlar, haralarda bunları bezərdirlər, boya başa çatdırırlar. Təbiətən oxuduğu danışıqlarda mən bir baxıydım, görəm haralarda oxuyurdu. Əksəriyyəti ilə hakimiyyətin o tündürolarının yaratdığı məktəblərdir. Danışıqlar Əl-Zəhradır, İmam Sadıqdır, başqa yerlərdə bu hüquq alıb, hüquq oxuyurdu, sonra gəlibdir. Mən 2-3 dənə videosuna bunun qulağı asaydım, bu Şərqi İttifaqın da çox da yaxşı idi. Bu hər yerə bu gedirdi. Məsələn, getmişdi Zülfiyyə, Qumruka, məsələn, deyirlər Sərzədə. Məsələn, birdən-birə istəyib ki, ki, orada bir bazirəsi gəlir. Qumruk yatıbdı. Sonra orada deyir ki, mən sizə deyəm ki, sabahdan bu məsələ də olmuyor. Bəli, buyur. Ora qaldı. Məsələn, birdən-birə gedir, məsələn, Təbrizin bazarına. Bu vəziyyət nə mənədir? Bu sabahdan belə olmadı. Dəqiqən o işi ki, o rəisi görəydi, o əvvəl ki, gəlmişdi, o populizm ki, var idi, o əvan fəribi ki, var idi. Azərbaycan milləti, bugünləri siz təsəvvür edin, Təbrizdə bunlar belə bir, deyərlər, bir qarət mafiyası yola salıblar ki, beləncə şovmənlərə də niyazları vardı və bu şovmənlər də mənim şəxsi nəzərimdir ki, bu işlərin başarırlar. Təbiətən imkanları vardı, media vardı, bol delirlər, filan elirlər, amma bunlar dəqiqən o işi görürlər ki, İbrahim Rəisi görürdü ki, İbrahim Rəisi öz adamıdır. Oradandır ki, mən deyəm, bugünləri o Azərbaycanda bir siyasi söyləmin xələyi yoxdur, amma siyasi söyləmin əgər ifşagəri, qudrəti olmasa, əgər o açıqlıq gətirmək məsələlərə olmasa, bu yoxsulları ki, əlan təkəbbüyəri adına, ya bilməyən dilənçilik adına şəhri Təbrizdə, Təbriz Kəlan şəhərində bunlar günləri dilənirlər, yoxsulluqdır, işçilərdir, filandır, etisablar çoxdur, bilməyən nələr baş verir Təbriz Kəlan şəhərində və məxsusən Ərdəbildə olan da o vəziyyət, Urmuda olan o yoxsulluq filan, bunlar təbiətən millətə bir söyləməli yox. Media öz işini görür və Güney Azərbaycanın o siyasi gələcəkdə armanlarından qıraqda mədəni, iqtisadi və toplumsal istəkləri vardır. Bu istəkləri biz açandan sonra millətə biz deməli yox ki, bu ustandardan qabaqçı ustandarlar gəlirdi və bu ustandar ki, bir nəyə gəlib Təbrizdə şov yola salıbdır. Təbriz gücünə düşübdü ki, Təbrizin də gəncliyi, Qaradağ mahalından tutaq şəbislərindən, tutaq çulpasından tutaq harasına siz baxsınız, işsizlik, bezəkari, xuşunət, xuşunət-i xanici, yəni, nə deyim, qadına şiddətindən tutaq, uşaq evliliğindən tutaq, biz Kəlan şəhəri Təbrizdən danışanda Azərbaycanın tarixi paytaxtından söhbət edəyəm. Mən bu vəziyyəti söhbət edəyəndə siz bunu 10 qatın nəzərdə alın məsələn əllərində. 10 qatı, 15-20 qatın nəzərdə alın siz Zəngənda.
O yüzdəndir ki, vaxtı bir sistematik Azərbaycana mən bir baskıdan söhbət edəyəm. Bu baskının iqtisadi əbadının içində bir tədad bürokratlar, bir tədad teknokratlar ki, hakimiyyət bunları özləri yetişdiribdir və cavangərayı adına, yeni nəsil adına günləri Azərbaycanda başlayıb ki, bunlara mənsəb verir və bu şovlar üçün yola salıblar. İnanasınız, nə qədər bunlar şov yuxarıdır, nə qədər təbliğat yuxarıdır, mən millətimizə buradan səslənirəm ki, inanasınız ki, ev elə faciələrindir. Təmpuruşluq, etiyat, o uşaqlar üçün xiyabanlarda işləyirlər, o dilənçilik ondan. Hətta siz gedin bir şeylərdən istəyəm, söhbət eləyəm ki, burada yeri deyil demək. Amma faciəvi bir durumdur ki, ərzacəvari insanlar kolliyə satmaq, filan satmaq, Şərqi Azərbaycanda belə divar yazılara biz rastlaşa bilməzdik. Azərbaycandan bunlar istəyirlər. Bir, vəziyyət yaradırlar ki, heç cürə nəfəs olmasın ki, gələcəkdə bir siyasi edə bilsin ki, bir pratik tərif eləsin, bir əməli siyasiyə elə ki, əlaçsın. O yüzdəndir ki, bu faciənin üstündə ki, bunlar istəyirlər Rəqəmrar Azərbaycanda, bu yoxsulluq, bu yoxsulluğun üstündə saatlarda söhbət etmək lazımdır. O yüzden benden bu kadar. Ama bu ustandarın hakkında fakat artırmalıyam ki, Umut Bey, bu tiplerden çoxdur. Bu tiplerden orazdan ki, benim haberim vardı. İran rejiminin, haber ki, İran rejiminden deyil. O siyaset ki orada tərif olunubdur. Birdenbire yadızda olsa, bu Ali Haşimin üstünde necə təbliğ elədilər. İmam Zomiyyə Mərdumiyyə təbriz. Siz təsəvvür edin. Sədiqi ki, orada pul yeyibdir filan, orada belə bir şey yoxdur. O Ələmulhuda ağzından çıxanı, meydəsindən çıxanı təbrik, Məşəddə danışır, İsfahanınki danışır, Azərbaycandadır ki, qədər bu şey yola düşür. Yəni, yeni bir molla, yeni bir simada, biz ərədə saqqalı hələ də qərərdir, ağarmıyor biz əddəli, onu gətirirlər və deyirlər ki, bu millət mərdomu bir imam cümədir. Bir tərəfdən mərdomu ustandarı, o yüzden millətimiz mütməndən ayıq sayıqdırlar və bilirlər. Amma ki, biz də ifşacəri etməli yox ki, bu mərkəzdə oturan o mərkəzi qudrət Azərbaycanın hansı tərhləri vardı və İrana söz bu Malik Rəhməti özü o qədər holdinglər ki, İbrahim rəisinin gələcəkdə qudrətə bir daha yetişməyənə kömək eləyəcəklər, nə qədər pulları çapavul eləyəcəklər, necə ki, Sadıq Məhsulu qurumuda olanda necə pulları hamısına apardı, Əhməd Nicadın kabinəsində xəcdədi, necə pul apardı, necə Niksar kimin Ərdəbildə ki, muavin oldu, bir zamanda stadi rəis də işlədi, necə o pulları ki, var idi, keçmişlərdə sipahidir, sipah Həzrət Abbası Ərdəbilin bu sərdarı idi, necə o ev eləyə bildi ki, o pulları yönətsin, eləyə bilsin ki, rəisi ayaq yeri qazansın, ona görə biz böyük bir çəmlərədir, böyük bir bu oxtapusun əlində giriftar o, amma Azərbaycanda da bir hərəkət və bir oyanış və bir dalğa və bir dalğadan da bıraq da bir kötüklü bir hakimiyyəti nəqd etmək qabiliyyəti vardır. Nəqdən də bıraq da bir siyasi, bir toplumsal bir hərəkət vardır. Və bu hərəkətimiz, mən mütməyənəm ki, bu iqtisadi məsələni biz heç vaxt unutmamışıq, yaddan çatmamışıq. Amma Umut Bey, inanasınız ki, İran rejiminin paşini aşillərindən biri bu məsələ iqtisaddır və biz nə qədər bu məsələnin üstündə fokusumuz olsa və millətimizə aydın eləsin ki, İran rejimi hansı projələri Azərbaycanda istəyir rəqəmlərə, o yüzdəndir ki, bizim gələcəyimiz və taşdiklərimiz və siyasətimiz çox gözəl qabağa gedəcək. Buyurun. Sağ olun, dəyərli Məhbub Bey. Məhəmməd Bey, bayaq elə Təbrizin bazarından söhbət düşmüşkən, Təbrizin bazarı bir neçə dəfə yanğına məruz qaldı və bir hissəsi demək olar ki, yandı və belə bir söhbətlər də var idi ki, bu bilərəkdən yandırılıb. Necə ki, bizim oradakı abidələrimiz, milli mədəni dəyərlərimiz məhv edilir. Həm də bu mədəni məsələyə toxunmaq istəyirəm. Mədəni bizim varlıqlarımız, dəyərlərimiz gündən-günə məhv olunur. Xüsusilə də Təbriz şəhərində, Urmiya şəhərində, Ərdəbil şəhərində həqiqətən də gündən-günə bunun şahidiyi biz Instagram səhifəsindəki İranda demək olar ki, indi ən yaxşı platformalardan biri sayılır və o İran ərazisində yaşayan insanlar bir çox oradadırlar. Biz gündə bunları görürük ki, gündən-günə Azərbaycan deyilən əraziyə bunlar hücum eləyiblər və milli mədəni dəyərlərini məhv etməyə çalışırlar. Necə düşünürsünüz? Buyurun, söz sizdədir.
Başla. Umut Bey, Çin'e dönürük istismarın ya o sömürgəçiliyin başka bir yönüne. O bölgede yaşayan insanların da maddi ve manevi demek olar değerlerini ortadan kaldırmak, onları asimile etmek için lazımdır. Tarixi yaddaşlarını onların silip ortadan kaldırmak, yani bunların hamısını nəzərdə alaq. Bir elden biz ekonomi açıdan, iqtisad açısından, məişət açısından ne kadar sıxıntıda olduğunu milletimizin ve bu sıxıntının da səbəbi elə həmin o istismar sistemi ve rejimi olduğunu söhbət elədik. İşsizlik ve bu kimi bəhslərə qısa da olsa işarəmiz oldu. İkinci, indi gedirik o tarixi yaddaşa ya gedək deyək mənəvi dəyərlərə, maddi vəziyyət ki ortadadır. Mənəvi dəyərlərin başına nələr gəlir? Bu da elə həmin istismarın demək olar gördüyü işlerin bir bölümüdür. Yani istismar istemez ki insanlarda tarixi yaddaşlı olsun, tarixi hafize olsun, insanlar eləyə bilsinler, hatırlasınlar ki bir zaman kim idilər, indi kimdilər, məsələn bir cür zatları insanların hatırlamasını bir istismarı bir sistem, istismarı bir rejim heç vaxt istemez yaxşı. Və onun üçündür ki biz baxırıq, görürük. Fars bölgelerinde bazen heşzattan bir zada təbdil elədikleri cüya bir tarixi əsəri her gün təbliğ edirlər, insanları oraya sarı çəkirlər, ama bizim bölgelerimizde büyük büyük tarixi əsərlər bir-bir aradan gedirlər, bir-bir məhv olurlar ya aradan aparılır ve məhv edilir daha doğrusu. Beləsi deyək ki, siz baxın, bayaqlarımız dedik ki, bir zamanlar Təbriz dünya ekonomi mərkəzlərinin biri idi, dünya iqtisadiyyatı mərkəzlərinin biri idi. Yaxşı, bu mərkəzlərin biri olduğunda Təbrizin bazarı var idi. Ən qədim bazarlardan biridir. O bir əldə imarətlər var idi Təbrizdə. Harda qaldı? Bugünlərimiz Təbrizin alı qapısı harda qaldı? Açıqçası burada İstanbul'da əgər Baba Ali var idi, orada da Ali Qapı var idi, yaxşı. Hara, nə oldu, başına neler getirdiler? Siz daha yaxşı bilirsiniz, Təbriz'de çok yaxşı bilirsiniz, Həsən Padişah Meydanı. Ki sonralar Səfəvilə uzun əsəndə Ağqoyunların dönəmindən. Ki sonra deyilənlərə əsasən İsfahanın bünnəmsi o Nəxşicəhan Meydanı Təbriz'in o Həsən Padişah Meydanının kopisi idi ki, Səfəvilər, zaten Səfəvilər Ağqoyunlardan sonra gəliblər. Onu kopya eləyiblər və orada eyni Təbrizdə olduğu vəziyyətdə bir dənə meydan düzəldiblər. Bir nəmsi dünya Nəxşicəhanı tanıyır. Təbrizin kardadır. Məhəmməd bəy, Baxın. həm də ki Var. tarixi əşyalarına belə rəhm eləməyiblər. Azərbaycan muzəsi deyilən bir yer vardı. Neçə dəfə oradan oğruluq oldu, sirqət oldu, videoları da yayıldı. Ancaq biz bilirik ki, bizim Güney Azərbaycandakı köylərimiz, kətlərimizdə nə qədər yeraltı tarixi əşyalar oğurlanıb və Fars olan bölgələrə aparıb və oradan da başqa Avropa ölkələrində satılıblar, göz yörəti olublar. Elədir. Yani baxın, oğurluqlar bir tərəf, söküb dağıtmaqlar bir tərəf. Baxın, Təbriz ərkinin başına nələr gətirdilər. Göz qabağındadır. Xımının dibinə cəng qazdılar ki, biz burada musalla düzəldirik. Elə bir şəhərdə musalla düzəltməyə yer yox idi. Gedin göy məscidin başına görün nələr gətirdilər. Yerin altına can, xımının dibinə can söktülər, töktülər eşiyə. Və gəlin başqa şəhərlərimizə, hələ bu Təbrizdir. Gedin Mərəndə görün neynədilər, gedin Muğana görün neynədilər, Ərdəbilə və başqa bölgələrdə olan tarixi əsərlərimizin başına nələr gəlibdir. Yəni bir çoxu əslən qorunmasız bir vəziyyətdə qalıblar. Bir müddət bundan öncə biz elə bu televizyonda şəhər yerindən danışdıq. Və oradakı o demək olar çox qiymətli demək olar tarixi daşlar haqqında danışdıq. Nə durumdadılar? Nə vəziyyətdədirlər? Bunları qoruyan kim? Sahib çıxan kim? Yəni, baxın, bunlar hamısı, açıqcası, burada bir tarixi silmək söz konusudur. Sadəcə Rizaşah dönəmi Azərbaycanda dağılan və ortadan qaldırılan demək olar bastanə əsərlər, tarixi əsərlər, baxın, Təbrizə dünyanın turistlərini cəlb eləmək üçün, çəkib gətirmək üçün yetərli idi.
Yəni sadəcə o binalar var. Dostlar getsinlər internetə baxsınlar, görsünlər nə əzəmətdə binalar var idi. Ki bu gün nəmisi o binalara ya Onatay binalara biz baxırıq görürük dünyanın hər yerində bir dənə Nicahban qapısında durubdu. İçəri girən xaricəldən ən azı 30 euro, bəzən 50-60 euro belə alırlar. Gedə 5 dəqiqə içərsən, görə çıxı işiyə və bu bir gəlir qaynağıdır. Bizimkilər nə inədilər? Bağışmal məcmuəsində bir nə mənə var? Heç bir zat qoymadılar qala. Bağışmal, bu tanıdığımız bağışmal deyildi ki. Bir dövləti ərk idi, dövləti məcmuə idi. Bəlkə qorxma deyə 10 dənə tarixi bina var idi orada. 10 dənə tarixi binadan mən bildiyim qədəri ilə tək bir dənəsi indi alan, o da məxrubə halətdə qalır orada. Padqan içinə düşübdür, eş, kimsəsi sahib, onu da yel, yağış vurub dağıldı. Hamısı bir-bir bilərəkdən dağıldı. Şəxsiyyətlərimizə bağlı evləri belə. İndi siz baxsız, çox uzaq tarixə getmək, 120 il bundan öncəki Sərdar-ı Milli deyilən Səttarxan ki, məzarı Tehrandadır, evi pis vəziyyətdədir. Və məzarı nə vəziyyətdədir? Bəli. Şeyx Məhəmmədin məzarı nə vəziyyətdədir? Mən şəxsən gözümlə getdim, gördüm, şəkilləri də hər yerdə paylaşılır əlbəttə. Düz belə məzarının bəğəlini, sanki əslən dünyada yer qurtulub, düz onun qəbrinin dibini cəyik qazalar. Bunları gözümlə mən gördüm. Əşsləri də hər yerdə paylaşılır. Və Bəxtiyar Vahabzadənin bir şeiri var, qəbirləri uğurlayan gədələr, bağışlayın da şeir belə gəlib, mən də belə deyirəm. Bünnəmsi bizim, dedim, yer altı, yer üstü, bütün maddi, mənəvi servətlərimiz, varlıqlarımız talan olmaqdadır. Baxın, o sərvət mən cinə də deyirəm, o tarixi əsər sabahlarımızı minlərcə turisti Təbrizə çəkə bilər. Xoya çəkə bilər, Ərdəbilə çəkə bilər, başqa şəhərlərimizə çəkə bilər. Minlərcə turist bilirsiniz da nədir? Nə deməkdir? Minlərcə taksi şoförünə iş icad eləmək, iş yaratmaq deməkdir. Onlarca hotelə və hoteldə çalışanlara iş icad eləmək anlamına gəlir. Onlarca mağazalara, restoranlara, demək olar, bir cür yerlərə müştəri tapmaq anlamına gəlir. Bunların hamısını bizim əlimizdən gün bə gün alırlar. Buyurun. Sağ olun, dəyərli Məhəmməd bəy. Məhbub bəy, Məhəmməd bəyin dediyi kimi bizim Güney Azərbaycanı ilə bir vəziyyətə gətiriblər ki, iflic bir vəziyyətdədir. Mədəniyyətin belə xarici qonaqlarına qapısını aça bilmir. Hamısını İsfahana, Şiraza, Məşədə və onların reklamları da gedir. Baxırsınız, görürsünüz ki, dövlət televiziyalarında 24 saat Məşədin, Şirazın, İsfahanın yerləri, tarix abidələri qorunub, saxlanıb və oranın reklamları gedir. Ancaq Təbrizin də abidələrini gündən günə söküb, dağıdıb, Məhəmməd bəyin dediyi kimi yeri qutarıb, düz gəlirlər onun dibini sökürlər. Buyurun, söz sizdədir. Sizin səsiniz gəldi, buyurun. Bəli, bir amac var, bir hədəf vardır və bu amac və hədəf neçə cibhədə İran rejimi, İran Molla rejimi çalışır ki, Azərbaycanı o tarixi sucəlikdən, tarixi kimlikdən, siyasi sucəlikdən, yəni gündəmdə olmaqdan, müasir tariximizdə siyasi qüdrət əldə etmək amacı ilə çalışan şəxsləri, qurumları, cəmiyyəti, toplumu soyulsun. Yəni, farslar deyirlər, delisər deyilsin. Bunlar desinlər ki, biz nəyə çalışıyoruq? Biz, məsələn, nə üçün biz ana dilini istəyirik? Biz nədəndir, məsələn, biz belə gediyoruq, yayda İsfahanı da gəziyoruq, orada Siyosəxulu da gəziyoruq, Poli Xazunu da görüyoruq, Alıqapını da görüyoruq, Qəşərdə şəhərdir, Utubanlar da gözəldir. Gedəndə bizim maşınımızın deyirlər, istehlakı da azdır. Biz nəyə duraq gedək, məsələn, Təbrizə, məsələn, Ərdəbildən, Zəngəndən ki, Utubanda vuracaq, məsələn, maşınımız da dağılacaq filan. Biz hara gediyoruq? Biz nə olar? Biz həm vətən yox, biz İranlı yox. Bizim elə gözəldir İsfahanda, hotellər var, özü də 3 ulduzlu, 4 ulduzlu. Mənim nə işim var, məsələn, gedən Ərdəbildə ki, məsələn, bir dənə ələn Ərdəbildə.
hotel vurublar, adı məsələn 2 ya 3 ulduzludur, düz gətiriblər Balıqlı çayının qabağında, onu qurublar parkinci, yox parkinci də deyək edin, Balıqlı çayın kənarında, parkin içində park edilir. Biz neyniyək? Gidərik Isfahan'a da, gidərik məsələn Şişədə, bilik təkər istəyən olan, gidərik Şişədə, mənim nə işim var məsələn, kilisə xarabə, xarabə kilisə, bu çulfa tərəflərinə gedən deyəcəm, ya mənim nə işim var məsələn, Eynalı dağların gezdim, ya Aynalıya gedəm Qaradağda, ya Qaradağ meşələrin gezdim, gidərim Ramsarada, gidərim Mazandaranda. Elə hamımız İranlıyıq, yaşıyıq da. Vəxti sistematik bir baskıdan, sistematik bir deyirlər Azərbaycana qarşı plandan söhbət edir, budur. Amma indi burada bu vəziyyətdə bir ümid yeri vardır, yəni ümidvar olmaq yeri vardır. Mənim şəxsi nəzərimdə ki, vardır. Bu sosial medianın deyilər, bir yaxşı yönlərindən, yaxşı tərəflərindən, yaxşı bir effekt bıraxdığı toplumun arasında budur ki, bu məsələ keçər, biz televiziyonda danışıyoruz. Bir dənə Marağanın köyündə, kəndində olan bir dənə gənc də oradan video çəkir ki, bizim başımıza nə gəlir və biz burada söhbət edirik. Və vəxti ən kəlan şəkildə siyasi söyləm olaraq Azərbaycanda bir dənə öz kimliyinə qayıtmaq, qorumaq, dilimizi ki qoruduq, orada biz bu aşamanı açdıq, bu Azəri, mən Azəri həstim, mən zəbanəm Azəriyəm, mən Tolkinistan bitdi o. Yəni o enerjilər ki, Profesor Zöhtablərdən, heyətlərdən, yazarlardan, 85-ci illərdə, 78-ci illərdə bilməyən Ecizi deyə, Şəmsi deyən Qalib Abək, bunlar hamısı nəticələri bu oldu ki, hakimiyyət bizi azəriləşdirməkdə uduzdu, bitdi, getdi. İndi başqa planlardan söhbət edəndə və təbiətən dilimizdən söhbət edəndə yallaşdırmadan da söhbət edə bilirəm ki, biz elə İranlıyıq. İndi bir dənə blogger vaxt istəyir, bir dənə video çəkə, bəzən dostlar mənə göndərirlər. Əvvəldə deyir ki, yaşasın Azərbaycan, sonra deyir, yaşasın da İran. Yəni, bu o mərhələyə gəlibdir ki, bu yaşasın Azərbaycandan başlayır, yaşasın İrana yetişir. Diqqət edirsiniz, Umut bəy, qabaq belə bir məsələ yox idi. İndi mənim şəxsinə zərim odur ki, əgər ki, o dirəniş ruhiyyəsi ki, İran rejimin geri oturdu və o çabalar ki, göstərildi, o kitablar ki, çap oldu, o məqalələr ki, çap oldu, Günas TV-nin təsiri, Güney Azərbaycanın bütün ziyalıları, bütün tanınmış şəxsiyyətləri, bütün içəridə həzinə verən dostlarımız, türk dilinə görə, ana dilimizə görə və Azərbaycanın varlığını qorumaq bir, deyilər ki, Azərbaycanın varlığından söhbət edəndə neçə suyəlidir, bunun neçə cəhəti vardır. Hər cəhətdə, hər səngərdə, neçə səngərlərdə bəzən şəxsiyyətlərimizin huzuri, traktordan siz söhbət edəndə bir dənə futbol timidir, orada olan o həmasə ki, yaranı birdən türk dilində mədrəsə olmalıdır hər kəsə, ya qadınlar məsələsinin orada mətləh olmalı, bu iqtisadi mənzərdən və bu tarixi mənzərdən yenidən özümüzə qayıtmaq və yenidən özümüzü tapmaq və hakimiyyətin qabağında səngərlərimizi bərk etmək, bərk tutmaq və təbiətən hakimiyyəti geri oturtmaq, mən hesas edəyəm ki, Azərbaycanlılar bunu başaracaqlar. Çün o abidələri ki, əgər Rəfsəncanı dövründən, Xatəmi dövründən ki, sosial media yox idi, xəbər risanı yox idi, bunlar əllərindən gələn dağıtdılar. Ərdəbirin o çıxsəfinin o çinxanasından tutaq, nələr baş verdi, Şərqi Azərbaycanda Təbrizin bazarından tutaq, Marağan Müstiyotlu bazarından tutaq, ta o abidələr ki, var idi. Hətta Səfəvi dövründən qıraqda Qacar dövrünə aid olan o şəhərdari xiyabanı, meydanı ki, Təbrizdə var idi. Siz görürsünüz o köhnə evləri ki, onlar eləyə bilər, keçmiş qədimi imarətlər edilər. Onları gördünüz də, bunlar nə edilər, onları park edilər. Amma biyazın başardılar, amma bu dirçəliş və bu dirəniş ruhiyyəsi və bu milli iradə və bu milli iradəni tərif edən insanlar ki, Azərbaycanın gələcəyindən eləyə bilirlər millətimizə bir təsvir ortaya qoysunlar, bir sima ortaya qoysunlar ki, o sima azadlıqdır, ədalətdir, milli hükumətdir, özümüzün varlığımızdır, keçmişimizdir, gələcəyimizdir. Onu bərpa etmək təbiətən uzun bir yoldur və bu uzun yolda İran rejiminin bütün çabaları ki, mən baxaydım,
bu Himmətəli Karvansarası üstü örtülü bazarda, Təbrizin bazarında onun başına nə gətiriblər. Keçmişdə bizim 2 nəfər, 3 nəfər bir gəncimiz tapılmayın ki, gedə belə bir sucələrin üstündə işləyə, xəbər lisanı eləyə, xəbər yaya eləyə bilər ki, millətə yetirə, acarlıq verə, belə bir şeylər yox idi. Bugünləri 24 saatin ərzində təbiətən o gördüklərimizi həddəqəl biz eləyə bilək millətimizə yetirək ki, millətimiz bilin ki, İranın mərkəzində oturan bu sistem Azərbaycanın keçmiş tarixi abidələrin qəsd eləyibdi, tarixən qəsd eləyibdi, tarix boyu qəsd eləyibdi və bizim tarixi abidələrimiz olmayandan sonra çün onların özlərinin yox idi, Bərəhmətdə özlərinə bir təxt-i cəmşid düzəltdilər, qranitlə, mərmərlə. Bizim olan tarixi abidələrimizi bunlar qəsd edirlər. Bir tərəfdən cəli tarix vardı, tarix sazı vardı, Koroş vardı, Həxamənişi vardı və onu abidələr tərif edənlər vardı ki, Rıza xandan bir yana bu baş tapıbdı, baş tutubdu. Siz diqqət edin ki, Azərbaycan, Güney Azərbaycanı bəzən deyirlər siyasi söyləm eləyə bilər toplumsal ya bəzən çox çatışmamazlıqların üstün örtsün və onu çəlsin irəliyə və hakimiyyətin qabağında qədələməsin. Güney Azərbaycanda milli hərəkət belə bir potensiyelə qalır. Belə bir potensiyeli var idi və həm belə bir potensiyeli öz içində tərbiyyət eləmişdi ki, İran rejimin dalı oturdu və bugünləri millətimiz o kəzai həxamənişiyə başqa farsların yaratdığı o tarixə bugünləri yox deyirlər heç və bir tərəfdən İran rejimi çalışır ki, bizim abidələrimizi, bizim tarixi abidələrimizi yerlə yeksan etsin. Necə Qəleyi Babəkə nə bir yetişmə vardı, nə Babək qalasında, Oğaz qalasından yer yetişmə vardı, boş deyirlər, millicilərdirlər, gedərlər bəzən orada çalışarlar ki, oranı bir balaca, o daşları da dəyməsinlər, oranı qorusunlar. Ta tutaq biz Azərbaycanda olan bütün abidələrimiz. Mənim şəxsi nəzərim odur ki, bu abidələr qorunmalıdır və buna cəhd göstərmək təbiətən İran o kontekstində, İranın o murdar ya o çirkin, o mənzələba boyanmış bürokrasisində bütün şəhərlərdə bizim milli faallarımızdan da qıraq da Azərbaycanlılar, şəhərvəndlərimiz olar ki, hətta deyirlər ki, biz siyasi deyirik, onlar da gərək günləri bir təfavuq qalmayalar ki, biz məsələn istiyor fərhəngi fəaliyyət eləyək və bizim gələcəkdə Azərbaycanın siyasi nə platformu ilə işimiz var, nə gələcəyi ilə, nə sağçı yox, nə solçu yox, nə İrançı yox, istiyor yaşayaq, orta təbəqə yox, bir dənə praydımız vardı, müəllim o, amma biz Şəhriyarı da seviruq, Səhəndi də, Bulut Qaraçoğlu'nu da seviruq, biz çox yaşayaq və biz tarixi abdələrimizdən də şəkil salaq, lifestyle-imiz də budur. Amma elə biz onlara da səsləniyoruz. Buyurun görün ki, Marağada olan o körpünün başına nə gəlir, Ərdəbildə olan abdələrin başına nə gəlir, Zəncandan tutaq, Qəzvindən tutaq və bütün Azərbaycanların abdələrinin başına tarixi abdələrinin, tarixi o tarixdən bizə miras yetişən, irs yetişən abidələrin başına nə gəlir? Bu Cumhuriyyə İslamı, bu da siz gərəkdir ki, günləri necə ki, Tehranın özündə məxdi bir dənə parkin içində istəyirlər, məhsiz tikələr və orada millət etiraz edir. Təbiətən biz də şəhərbəndilərimizdən qeyri siyasi insan kimi mənə ələn günləri özünü tərif edir. Azərbaycanlı şəhərbəndən də belə bir intizarlar vardır ki, buyurun, hakimiyyətin öz çarçıbında İran rejiminin, buyurun, siz də bir müdaxilə eləyin. Təbiətən siz müdaxilə edəsiniz, siyasi niru ona qatışa qatışmaya bəs budur, bəs budur, bəs burdadır ki, o gündəmdə qalar və millətin həssasiyyəti İran rejiminin bu pəlid senaryolarına biz eləyə bilək məhdudur. Buyurun. Sağ olun, dəyərli Məhbub bəy. Bayaq şairlədiniz o bloger məsələsinə, hakimiyyətin rejiminin özü yaratdığı blogerlər yaşasın Azərbaycan deyib, sonra yaşasın İran deyir. Gedirsən profilinə baxırsan, görürsən ki, yazıb tabiə qəvanini Cumhuri İslami İran. Hansı qanundan söhbət eləmək olar İranda? İranda yiyə var ki, İranın bunun qanununda olsun. Heç bir standartda, heç bir çərçivəyə sığmayan qanunlardan biz söhbət edirik ki, dünya standartlarına hamısı əleyhinədir və baxırsan, görürsən ki, bunları yetişdirirlər sabahçı günə, birisi gün bəzi avam insanlarda bunların profilinə, ya bunların şəxsiyyətinə, ya bunların oyunlarına, çıxışlarına inanır. Sağ olun ki, bizi izlədiniz. Bugünkü verilişimizin qonaqları yazıcı, araşdırmaçı Məhəmməd bəy Rəhmaniyefər, milli fəal Məhbub bəy Tişeydi. Güney Azərbaycanda iqtisadi çöküş və milli dəyərləri haqqında söhbət elədik. Beləliklə, verilişimizin sonuna çatırıq. Gələn görüşlərə dək sağ olun, salamat qalın.